şöyle. Birazdan yine derslerimiz olacak. Ziyafet Yahya yazır ki, ayaklar altında sürünməkdənsə şərəfli ölümlə öyünmək olar. Ölükən xaraya bürünməkdənsə diriykən kəfən də geyinmək olar. Bir gün çatılanda taleyin qaşı
gəlsə asta-asta ömrünün qışı. Axtarıb boynuna tapıb baş daşı, bir soyuq məzar da bəyənmək olar. Çül nədir altında közü gizlədə? Alışar bir dünya, bircə közlə də. Bir kəlmə yazdığın odlu sözlə də, odlu ürəklərdə döyünmək olar. Həm isə odlu ürəyimizdə sevgi məhəbbət olsun. Allah'ım bu yanında çok ulan diyen gelin gelin. Şimşəklər çağır deyəsən. Tərsən və səhv dövrü yoxdur bir yozan. Çoxdur ziyarətə yol gedib azan. Məsciddən göylərə yol gedən azan. İndi göydən yerə axır deyəsən. Hər ali xalq bilib yaratdığına, Quranı yol qoyub yaratdığına, bir vaxt əhsən deyib yaratdığına, Tanrı baş bulayıb baxır deyəsən, baxır deyəsən. Sağ ol.
mezarımız, elimizin, obamızın dahi sənətkarı Məhməd Anasıyev yazır ki, xoş onun halına ki, elmi fəzilət əhlidir. Allahın əmrinə qul, Quran şəriət əhlidir. Şəriət hökmü xudadır, təriqət əməl yolu. Bu şərif yolla gedən yüksək məziyyət əhlidir. Bir təriqət göndədir, Tanrı Nəbi gün xatəmə, şaxələnmiş kimsələri qeyri təriqət əhlidir. Batini nur-i ilahi, zahiri salih əməl, arif-i sabit qədəmdir kim mərifət əhlidir. Hər namaz üstə uca məqsudinə mehrac edən, niyyəti ixlas olan rav-ı həqiqət əhlidir. Məmmədi etmə qıraq, Məmmədi etmə qıraq, zahir pərəslərdən deyil, elm irfanda o da zərrə nəsiyyət əhlidir. Altyazı M.K.